Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Keçid edək bugünün xəbərlərini. Təəssüflər olsun ki, gənc qız apendisit əməliyyatından həyatını itirib və ölkəmiz üçün əlbəttə bu ağrılı və çatdırılması çox da rahat olmayan bir xəbərdir. Gəlin xəbərin detallarına baxaq və çox xahiş edirəm. Heç olmasa ildə bir dəfə mütəmadi olaraq check-up müayinələrindən keçin. Çünki hər hansı bir xəstəliyiniz əvvəldə təsbit olunursa, onu müalicə eləmək çox asan olur. Amma ağırlaşdırıcı, çətin vəziyyətə son mərhələyə qədər saxlayanda təəssüflər olsun ki, insan həyatını belə itirə bilir. 18 yaşlı qız cərrahiyyə əməliyyatından sonra vəfat edib. Hadisənin Zərdəb rayon mərkəzi xəstəxanasında baş verdiyi bildirilib. Belə ki, Zərdəbin Qoruqbağı kənd sakini Qarayevə Aytən Ramil qızı axşam saatlarında özünü narahat hiss edib və o, Zərdəb rayon mərkəzi xəstəxanasına aparılıb. Ağır vəziyyətdə apendisit əməliyyatı olunan xəstənin vəziyyəti daha da pisləşib. Yaxınları səhər saatlarında onu Bakıdakı xəstəxanalardan birinə gətirmək istəsələr də həyatını xilas etmək mümkün olmayıb. Səhiyyə televiziyasında vraçaj izni verilişində də qonaq olan Məsud Aşinadan danışır bütün dünya. Ona görə ki, dünya şöhrətli azərbaycanlı alim migrenin dərmanını tapıb. Bəli, mütəmadi olaraq xroniki baş ağrılarına artıq son veririk və baş ağrısı tarixə qovuşur. Səbəb isə azərbaycanlı alimdir. Baxaq. Dünya şöhrətli azərbaycanlı professor Məsud Aşina migren xəstəliyinin dərmanını tapıb. O, bu nəticəni bir qrup alimlə birlikdə əldə edib. Bu barədə Avropa mediasında yayılan məlumat da bildirilib. Eksperimental tədqiqatlar göstərib ki, hipofiz adenilat siklazı aktivləşdirən polipeptidin vena daxili yeridilməsi migrenli insanlarda tutulmalara səbəb olur. Buna görə də bu molekulun siqnalının bloklanması migrenin qarşısını alınması üçün dərmandır. Təcrübə heyvan üzərində aparılıb. Məlum olub ki, bu neyrogen iltihabın, vazodilatasiyanın və parasimpatik lakriminasiyanın qarşısını alır. Xatırladaq ki, Məsud Aşina Səhiyyə televiziyasında Vraçi Ajizni verilişində qonaq olarkən bu tədqiqatın haqqında məlumat vermişdi. Qeyd edək ki, Məsud Aşina dünyanın ən yaxşı ön migren mütəxəssisindən biri hesab olunur. O, Kopenhagen Universitetinin nevrologiya üzrə professoru və baş məsləhətçisi, Beynəlxalq Baş Ağrıları Cəmiyyətinin rəhbəri, İnsan Migreni Araşdırma Birliyinin direktoru və Yaşad Fondunun Himayəçilik Şurasının üzvüdür. Təəssüflər olsun ki, ölkəmizdə son bir il ərzində donorluq üçün siyahıya yazılan insanların sayı artır. Bu isə təbii ki, insanların bir çoxunda böyrək və sümü iliyinə əməliyyat ehtiyacı var deyə olunur. Əlbəttə ki, həyat gözəldir, hamı yaşamaq istəyir. Amma ölmədən o öncə hansısa bir orqanınızın başqa bir həyata yeni bir ömür bəxş eləməyini istəyirsinizsə, orqan bağışlamaq üçün müraciət edə bilərsiniz. Ölkəmizdə bu sistem mövcuddur və həyatınızı itirmədən əvvəl hər hansı bir orqanınız yararlıdırsa, o orqanları bağışlasaz, hansısa bir gənc oğulun və yaxud da qızın daha çox yaşamağına vəsilə ola bilərsiniz. Orqan donorluğu və transplantasiyası üzrə koordinasiya mərkəzinə 600-ə qədər şəxs müraciət edib. Bunu Səhiyyə Nazirliyi Orqan Donorluğu və Transplantasiya üzrə Koordinasiya Mərkəzinin İdarə Heyətinin sədri Yeganə Abbasova deyib. O, Azərbaycanda ümumilikdə 4000 nəfər dializ xəstəsi olduğunu bildirib. Onların böyrək transplantasiyasına ehtiyacı var. Ölkəmizdə ilk olaraq böyrək, sümük iliyi transplantasiyası üzrə tələbatı müşahidə olunur deyə Yeganə Abbasova vurğulayıb. Xarici mətbuatı məlumatına görə hər bir insan orqanının öz qiyməti var. Ürək 200 min, qaraciyər 150 min, böyrək 50 min dollar. Yaxın günlərdə də Azərbaycanda da daxili orqanların qiymətləri açıqlanıb. Ağciyər 309 min manat, böyrək 160 min manat, insan skeleti 8 min manat, ürək 600 min manat, qanın yarım litri 300 manat. Qeyd edək ki, Nazirlər Kabineti donor orqan transplantasiyasını həyata keçirmək hüququ olan ixtisaslaşmış tibb müəssisələrinin siyahısını dəyişiklikləri təsdiqləyib. Azərbaycan Konstitusiyasının 119-cu maddəsinin 8-ci bəndini rəhbər tutaraq, dəyişikliklər Baş nazir Əli Əsədovun imzaladığı 337 və 338 nömrəli qərarlarda elan edilib. Ə
Ermənistanda Nil virusuna yoluxanların sayı artıb. Təəssüflər olsun ki, son zamanlar qonşu Rusiyada da bu barədə xəbərlər yayılır. Mütləq özünüzü qoruyun, çalışın infeksiyalara yoluxmamaq üçün ən azından insanlarla, tanımadığınız insanlarla müəyyən məsafəni saxlayın, əllərinizi tez-tez yuyun və küçədən alıb gətirdiyiniz hər hansı bir məhsulları yaxşı yumadan yemeyin, çünki müxtəlif viruslar hazırda aktivdir. Özünüzü nə qədər maksimum qorusanız və immunitetinizi gücləndirsəniz, bir o qədər viruslardan qorunmuş olacaqsınız. İmmuniteti gücləndirmək üçün isə nə etmək lazımdır? Səhiyyə televiziyasının sosial şəbəkə hesablarında baxa bilərsiniz. Bu barədə çox maraqlı məlumatlarımız var. Qərbi Nil virusu sürətlə yayılmağa davam edir. Ermənistan səhiyyə qurumlarının rəsmi məlumatına görə yoluxanların sayı 100-ü keçib, ölənlərin sayı isə 4 nəfərə çatıb. Uzun illərdən sonra ilk dəfə aktivləşən bu virus ağır keçir. Qeyd edək ki, ötən ay Ermənistanda Qərbi Nil virusuna 58 yoluxma halı qeydə alınıb, 41 nəfər isə xəstəxanaya yerləşdirilib. Bundan əlavə virusa yoluxma halları İspaniyada və Rusiyanın 22 regionunda qeydə alınıb. Gənc ailələr nəyə görə övlad sahibi olmaq istəmir? Bununla bağlı Amerikada böyük bir araşdırma aparılıb və araşdırmanın nəticəsində məlum olub ki, bir qisim cavanlar deyir ki, mən uşağımı o qədər çox sevirəm ki, onu bu təhlükəli dünyaya gətirmək istəmirəm. Əminəm ki, olduğu yer haradısa, orada çox daha xoşbəxtdir. Əlbəttə, bu cavablar mənim yadımda qalan ən maraqlısı oldu. Amma qeyd edeyim ki, digər maraqlı cavablar da var. Mütləq sujetimizi izləyin. Baxın, görün nəyə görə dünyada gənc ailələr övlad sahibi olmaq istəmirlər və eyni zamanda bizi izləyirsinizsə, sosial şəbəkələrdə mütləq siz də cavablayın. Ailə qurduqdan sonra övlad istəyirsinizmi, nə qədər övlad istəyirsiniz və istəmirsinizsə sizin səbəbiniz nədir? Niyə bütün dünyada yeni nəslin nümayəndələri valideyn olmaq istəmir? Əksər cütlüklər nigah bağlamır, münasibətlərini rəsmiləşdirənlər isə övlad arzulamır. Bu tendensiyanı Amerika Birləşmiş Ştatları xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzləri araşdırıb. Məlum olub ki, səbəblər müxtəlifdir. Ən çox göstərilən səbəblər sizinlə paylaşırıq. Amerikan gənclərin bir qismi təxminən mən hələ dünyaya gəlməyən uşağımı o qədər sevirəm ki, onu bu təhlükəli yer kürəsinə gətirmək istəmirəm. Əminəm, olduğu yer buradan daha yaxşıdır, deyib. İkinci qrup yeni ailə quranlar uşaq xərclərinin çox olmağını və maddi olaraq övlada dəstək ola bilməyəcəyini bildirib. Üçüncü qrup isə arzularını, karyerasını və şəxsi zamanını başqasına, hətta öz övladı olsa belə xərcləmək istəmədiyini bildirib. Gənc xanımlar isə doğum prosesindən və keysəriyyə əməliyyatından qorxduğunu, böyüyəndə kim olacağı bilinməyən biri üçün vücudunu korlamaq istəmədiyini qeyd edib. Amerikanın statistik göstəricilərinə görə son illərdə ana ölümü səviyyəsi hər 100 min doğuşa 32 nəfərə qalxıb. Eyni resurslara malik digər ölkələrdə cari göstəricilərin 2 və 3 dəfə daha çox olduğunu bildirilir. Amerika Birləşmiş Ştatları xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzlərinin araşdırması isə ölkədə doğum nisbətinin 2022-ci ildən bəri 3% azalaraq tarixi minimuma düşdüyünü bildirib. Əgər 15 il sonraya planınız yoxdursa, deməli, o qədər də maraqlı yaşamayacaqsınız və yaxud da həyat sizi hara aparacaqsa, ora gedəcəksiniz. Ən uğurlu insanlardan ziyadə, həm də sağlam insanların mütləq 15 il ərzində hansısa işləri görəcək bu suallarının cavabları var. Həm də bilirsiniz ki, 15 il nəyəsə sərf ediriksə, o işdə mütləq peşəkar olmalıyıq. Nəyə görə də ömrümüzün peşəkarı olmayaq? Çox maraqlı sujetdir, birlikdə izləyək. Təəssüflər olsun ki, indiki gənclər bir, ən yaşlısı isə 3 illik həyat planı qurur. Halbuki uzun müddətli ən az 15 illik həyatı planlamaq insanın psixikasına və fəaliyyətinə müsbət təsir edir. Bu fikri neyroelm və psixolingvistika üzrə aparıcı ekspertlərdən biri, Kognitiv Tədqiqatlar İnstitutunun direktoru, Sankt-Peterburq Dövlət Universitetinin professoru və Rusiya Təhsil Akademiyasının akademiki Tatyana Çerniqovskaya deyib. 15 illik plan qurulan zaman insan ömrü boyu getdi
getdiyi istiqaməti müəyyən edir və həyat şəraitindən asılı olmayaraq daha əzimlə irəliləyir. 15 il hər hansısa bir nəsnəyə əmək sərf etmək isə artıq sizi seçdiyiniz yolda peşəkar birinə çevirir deyə alim əlavə edib. Çerniqovskaya peşənizdən asılı olmayaraq xarici dil öyrənməyi də məsləhət görüb. Akademik bildirib ki, bir neçə dil öyrənən insanların potensial Alzheimer xəstəliyini ertələdiyini sübut edən araşdırmalar var. Bu, onların xarici dilləri yaxşı bilib-bilməmələri ilə bağlı deyil. Fərqli sistemləri öyrənmək faktı beyni inkişaf etdirir deyə ekspert vurğulayıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Yadınıza saxlayın ki, bilmək hər zaman bir addım öndə olmaqdır. Ona görə bir çox səhiyyə xəbərlərindən xəbərdar olmaq üçün bizi mütləq izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.